Bakı metropoliteni qapalı səhmdar cəmiyyətində bütün işçilərə, o cümlədən maşinistlərə fevralın 15-dən işdə olmaq tapşırığı verilib. Bu barədə metropoliten işçiləri bildirib. Məlumatda deyilir ki, Bakı metropoliteni stansiyalarını fevralın 15-dən sərnişinlərin üzünü açacaq. Yəni, həmin tarixdən metro uzun fasilədən sonra fəaliyyətini bərpa edəcək. Qeyd edək ki, hazırki şəraitdə Bakıdakı marşrut xətlərinə nə qədər çox avtobus buraxılsa da, şəhərin sərnişin daşıma yükünü qaldırmağa qadir deyil. Çünki yollardakı sıxlıq buna imkan vermir. Bakı metropoliteninin sərnişin daşıma fəaliyyəti koronavirus pandemiyası ilə əlaqədar dayandırılmışdı. Belə ki, 2020-ci il martın 31-i saat gecə 10-dan etibarən sərnişin daşıma fəaliyyəti ilk dəfə uzun müddətə dayandırılan metropoliten mayın 9-u yenidən stansiyalarının qapılarını sərnişinlərin üzünə açıb, iyunun 4-dündən isə həftənin şənbə və bazar günləri fəaliyyət göstərməyib. 4 iyul saat 12-dən sərnişin daşıma fəaliyyəti ikinci dəfə dayandırılıb. Bu dəfə metropoliten sentyabr ayının 14-dündə sərnişinlərinə qovuşub. Növbəti dəfə qəbul edilmiş qərarla yeraltı nəqliyyat oktyabrın 19-undan COVID-19 virusunun yayılmasının qarşısının alınması məqsədi ilə əsas vəzifəsini yerinə yetirməmək qadağası ilə özləşmişdi. Beləliklə, 2020-ci il oktyabrın 19-undan bəri Bakı metrosu fəaliyyət göstərmirdi.